Değerli izleyicilerimiz, sizleri hoş gördük. Bugün İsveç'te İsveçlilerin milli günüdür, bir de bayrak günüdür. Biz o münasibetle bir tedbire, konsert tedbirine davet olunmuştuk. Öz rayonumuzdan, yani bizim olduğumuz bölgeden. Ve burada demeli ilk İsveç vatandaşlığını alanların diplomları təqdim olundu. Ve sonra konsert oldu. Konsertten sonra da çıktık bu yakınlıktaki bir meşe var, meşeni gezmeye. Bakın adam çok böyle gurur hissi keçirir ki böyle bir ülkede yaşayır. Ama çok təəssüflənir ki niye bizim ülkemiz böyle deyir. Bakın meşenin ortası. Bak şimdi ben çevireceğim kameranı. Kameranı çevireyim. Bak meşenin ortası değerli dostlar. Ve bu meşenin ortasında bakın görün neler var. Bak bu robottu, otları biçmek için robottu. Bak görürsün biri de o tarafta işleyir robotu. Şimdi geleceğim onun yanına da. Bir de bak burada robot dayanıbdır. Ve burada demek olar ki xeyli bu cür robotlar var ki otu biçirlər ve ondan sonra bak, otlar böylece kısa kalır. Otu biçir. Şimdi ben yakınlaşacağım o ot biçen robota. Bakın, niye bizim ülkemizin insanları, bizim ülkemizi idare eden insanlar bütün varlıkların, bütün güclerin koyurlar ki insanlığa zid bir iş görsünler. Yani insanların haklarını tapdalasınlar, insanların haklarını yesinler, bütün ellerine geçen her şeyi basıp yesinler. Her şey insanların pisliği için. Belediye pulu ayrılır, belediye basır o pulu yer o dakika görsen ki bir nefer, iki nefer, üç nefer, beş nefer girişirler hemen o vesaire. Basıp yiyirlər, ondan sonra da həmin pulları aparırlar xaricdə özlərinə villalar almaq, nə inəmək. Və ya da ki korrupsiya, və ya da başqa. Bax görün, bu şey üçün, robot üçün, görürsünüz, gəzir öz başına. Robot üçün sahə ayrılıbdır və necə deyərlər, o köklənib o şey üstündəki hansı ərazilər biçəcəkdir. Bax fikir verin, biçə-biçə gəzir buraları, bax diqqət edin. Biçir buraları və tökür kənara. Bu sahə də olur tərtəmiz. O arxa sahə biçilməz sahədir, burası da biçilən sahədir. Yəni beləcə bu səviyyədə görürsünüz necə deyərlər insanların rahatlığı üçün şərait yaradılır. Bizdə niyə bu şəraitlər yaradılmır dəyərli izləyicilərimiz, dəyərli dostlarımız? Niyə bu şərait yaradılmır əksinə? Bütün varlığınla bizim hakimiyyət, bizim o seçmədiyimiz hakimiyyət bu insanlar şu zorluklar yaradır. Elə bak oradan başlayaq ki seçmədiyimiz hakimiyyət deyək. Niyə biz hakimiyyətimizi özümüz seçə bilmirik? Niyə biz bizim bələdiyyələrimizi icra hakimlərimizi tutaq ki millət vəkillərimizi prezidentimizi niyə özümüz seçə bilmirik? Bak hər şey oradan başlayır. O seçkiyə getmirik. Seçkiyə getməməmizin nəticəsi olur ki mangurt insanlar, insanlıqdan kənar insanlar, şərəfsiz insanlar, ləyaqətsiz insanlar, hər cür eybəcəriyə layiq insanlar gəlirlər, seçirlər, olurlar prezident, olurlar millət vəkili, olurlar bələdiyyə başqanı və ya bələdiyyə üzvləri və onun nəticəsində də Azərbaycan xalqı zülm çəkir. Dəyərli soydaşlarımız, dəyərli insanlarımız, dəyərli Azərbaycan vətəndaşları, Azərbaycanın xilas yolu seçkilərə getməkdədir. Seçkilərdə gedib özünüzə layiq insanlar seçməkdədir. Ləyaqətsiz insanları seçməyin. Alçaq insanları seçməyə ehtiyac yoxdur. Şərəfsiz insanları seçməyə ehtiyac yoxdur. Şərəfli insanları seçin. Özünüz seçin. Xalqın adamını seçin. Xalqa yaxın insanları seçin. Xalqın problemlərini həll edə biləcək insanları seçin. Və o insanlar da, seçdiyiniz insanlar da işləməyəndə, millət üçün işləməyəndə, millət üçün bir fayda verməyəndə onu həmən vəzifəsindən çıxartmağı düşünün ki onun yerinə başqasını seçin. Bax bizim həyatımızda seçkilər girməsə, seçkilər bizim həyatımızın əsas prioriteti olmasa, həyatımız hər zaman çətin olacaq, hər zaman zor olacaq, hər zaman zülüm olacaq. Hər zaman bax belə əzab çəkəcəyik, əziyyət çəkəcəyik. Hər zaman manqurt insanlar gəlib bizi idarə edəcək, biz də ölkədən qaçmağa çalışacağıq. Nə uşaqlarımız vitaminsiz böyüyəcək. Uşaqlarımız ac böyüyəcək, yalavac böyüyəcək. Uşaqlarımıza dərman tapmayacaq. Apteklər gəlib o necə deyərlər? Keyfiyyətsiz dərmanlarla dolacaq. Ərzaqlar keyfiyyətsiz olacaq. Adi bir xaricdən gələn bir maşını alma imkanlarımız olmayacaq. Özümüz üçün, ailəmiz üçün hər hansı bir ərzaq alma imkanlarımız olmayacaq. Seçkilər bizim yeganə yolumuzdur və seçkilərlə bağlı
Hər bir insan düşünməlidir. Mən seçkiyə getməliyəm və özümə layiq insanları seçməliyəm. Əgər özümüzə layiq insanları seçə bilməsək, axırımız belə olacaq, bax, bu cür olacaq, dəyərli soydaşlarımız. Baxın, meşə yeridir. Bax, buralar meşə yeridir, görürsünüzmü? Heç kimsə əlinə balta alıb meşələri qırmaz, meşələri kəsməz. Hətta yıxılan ağaçlar belə çöldə qalar, meşədə qalar və sonradan dönüb ola kübrə. Bax, görün, baxın, görün, meşə nə gözəldir, nə hündür ağaçlar, hər şey, cənnət bağı kimi, hər yer elə bir cənnətdir. Niyə bu cənnət bizdə olmasın? Halbuki bu ölkədə, mənim yaşadığım bu ölkədə, necə deyərlər, 9 ay qış olur, cəmi 3 ay yay olur. O yayın da ləzzətini belə çıxardılar. Bu insanlar, bax, heç nəyən buzun üstündə özlərini ölkə qurublar. Buzun üstündə qurulan ölkənin vətəndaşları gör necə xoşbəxt yaşayırlar. Baxın, mən bir daha bax bu ağaçlar. Bax bu ağaçlar görürsünüzmü?